insan günah etdiyi halda, günahda davam etdiyi halda deməsi ki, yəni mən Allah barəsində gözəl zəndəyəm, bu düzgün sayılmır. Çünki gözəl zənn nə vaxt olur? Gözəl zənn insan tövbə etdikdən sonra olur. Yəni əməldən sonra olur. Gözəl zənn gözəl əməllə yanaşı olur. Necə ki, Həsən Basri Rahiməhullah sual verilir ki, yəni insanlar var, günah edirlər, günahda davam edirlər və sonra deyirlər ki, yəni zənnimiz gözəldir. Zənnimiz gözəldir və deyir ki, onlar yalan deyirlər. Əgər onların zənnləri gözəl olsaydı, onların əməlləri də gözəl olardı. Zənnləri gözəl olsaydı, əməlləri də gözəl olardı. Çünki gözəl zəndə olmaq insandan gözəl əməlləri gərəkdirir. Yəni günah varsa tövbə etməyi gərəkdirir və yaxud da əmrləri yerinə yetirməyi, qadağalardan çəkinməyi gərəkdirir. Və o ki qaldı sədəqə məsələsi, amma insanın o sədəqə verməsi inşallah səbəb olar onun qəlbindən o günaha olan sevginin itməsinə səbəb ola bilər. Çünki bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, "Əs-sadaqatu tutfi'ul xati'ətə kəmə yutfi'ul ma'un nar." Yəni sədəqə günahı söndürür, necə ki su odu söndürdüyü kimi. Sədəqə günahı söndürür, su odu söndürdüyü kimi. Deməli, burada bir mənası odur ki, yəni sədəqə yəni günahın bağışlanmasına səbəb ola bilir və yaxud da ikinci mənası insanın qəlbində olan günah sevgisini itirir. İnsanın qəlbində olan günah istəyini itirməsinə səbəb. Bu çox mühüm məsələdir. Necə ki, yəni alimlərdən biri yəni baş vermiş hadisəni danışır. Yəni biri yəni əyyaş olur. Çox içki içən, içki içməsi ilə tanınan birisi. Yəni bir də görürlər ki, o insan artıq məscidə gəlir və məsciddə davamlı olaraq namazlarda iştirak edir. Yəni görürlər ki, bu tövbə edir və tövbəsi də gözəlləşib. Və sonra soruşurlar ki, yəni necə oldu sənin tövbə etməyinə? Yəni bu qədər yəni içki içən insan birdən-birə içkini tərk etməsinə səbəb nə oldu? Və o deyir ki, yəni bir soyuq gecə idi. Yəni içki içmək istəyirdim. Və o da çörək olmadan içmək olmur və getdim çörək almağa. Və çörək alıb gəldiyim zaman bir ac itlə qarşılaşdım. Və o çörəyi itə verdim və sonra gəldim və içmədən yatdım. Yəni içkini içmədən yatdım. Amma oyandığım zaman artıq qəlbimdə içkiyə qarşı heç bir istək qalmamışdı. Elə bir ki, qəlbimdən yəni içkiyə olan istəyin hamısı silinmişdi. İndi buradan fayda olaraq çıxarırlar ki, həm hədisə əsasən, üstəlik bu qissəyə əsasən, baxın deyir, əgər insanın heyvana olan yaxşılığı onun qəlbindən, yəni günaha olan istəyin itməsinə səbəb olursa, bəs insanlara olan yəni yaxşılıq necə də insanın qəlbindən o günaha olan yəni istəyin itməsinə səbəb olmasın.